Yeni qonşularınız sizi gözləyir. Melisa Parkın 1280 sakini artıq Melisa sakini olmağın avantajını yaşayır. Sıra səndədir. Melisa Group olaraq istəklərinizi nəzərə alıb, məhdud sayda mənzilə aylıq ödənişi 250 manatdan 199 manata etdik. Melisa sakini olmaq avantajını daha çox sakinə yaşatmaq üçün sənədləşmə şərtlərini daha da sadələşdirdik. Ətraflı məlumat üçün Ulduz 3939 nömrəsinə zəng edin və ya www.melisapark.az saytına daxil olun. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Deniz Mebel Salonu. Qrupuna. Gününüz aydın olsun, əziz gözəl izləyicilərim. İctimai televiziyada hər birinizi xoş gördük. Bəli, bilirəm ki, bizim üçün çox darıxmışdınız və biz həmşəki tərz olaraq, həmşəki kimi görüşünüzə gəldik. Belə ki,
Darıxmısınızsa, onda buyurun. Həftə içi 5 gün, həftə içi hər gün siz həmişəki tərzi izləyəcəksiniz. Həmişəki tərzdə bizimlə olacaqsınız. İctimai televiziyada, xalqın televiziyasında biz izləyəcəksiniz. Odur ki, düşünürəm ki, elə siz də bizə baxırsınız. Biz də sizin evlərinizə həmişə olduğu kimi qonaq gəlmişik. Və dediyim kimi, mütləq həftə içi 5 gün biz izləməyi unutmayın. Qonaqlarımız var. Bugün qonaqlı qaralıyıq. Bugün belə deyək, musiqi dolu proqram təqdim eləyəcəyik. Mövzularımız da olacaq. Amma ilk olaraq bilirəm ki, tamaşaçılar bizdən xəbər gözləyirlər. Nə xəbəri? Mən də sizdən xəbər gözləyirəm. Əslində bilirsinizsə. Çünki telefon zənglərimiz olacaq. Telefon nömrələrinizi sizə xatırlatmaq istəyirəm ki, təbrikləriniz varsa, bir xəbəriniz varsa, bir həyat tərzinizdə yeniliklər varsa, axı bir neçə vaxtdır ki, görüşmürük sizinlə. Varsa yeniliklər, onda mütləq bizimlə olacaqsınız. Telefon nömrəsi xatırladıram. 012 401 11 65. Siz zəng vurun, bizə öz arzularınızı bildirin və mən də düşünürəm ki, elə mən də sizə olduğu kimi evlərinizə gəlmişəmsə mütləq cavab verəcəm. Həmişəki tərzdə sizi xoş gördük. Niyamətdin müəllim buradaydı. Hardadır Niyamətdin müəllim? Respublikanın xalq artisti. Əslində belə deyim, hər bir evin Aqsaqqalı olur, bizim də evimiz ictimai televiziyadır. Və bax, bu evimizdə saat yarım sizinlə olacaq. Düz 15:25-dən saat 17-yə kimi sizinlə olacaq. Ona görə də hər bir evin aqsaqqalı olduğu kimi bugün xeyir dua almaq istədim. O xeyir duanı Niyamətdin müəllimdən almaq istədim. Çünki mən elə ictimai televiziyaya qədəmlərimi qoyan kimi mənə ilk təbrik eləyən Niyamətdin müəllim Musayev idi. Ona görə də Respublikanın xalq artisti, şərəf, şöhrət orderli Niyamətdin Musayev ilk mahnısı ilə bizə təbrikə gəlib. Buyurun, xoş gəldiniz Niyamətdin müəllim.
Teşekkürler. Çok hoş gelmişsiniz. Necəsiz? Çok sağ ol Rabia Hanım. Ben çok şadam. Çok sevinirim de hem de. Sizin bu yeni verilişiniz, İctimai Televizir, ziyalı bir televizirdi, güzel bir televizirdi. Halkın televizyasıdır. Halkın televizyasıdır. Bizim televizyasıdır. Evet. Sizin de burada, bak burada faaliyet göstermişsiniz. Laheniz ile o liderde de olan da çok güzel laheniz olup, indi de güzel. Çok teşekkür ederim. Hemşeki terzdeyiz değil mi? Hemşeki terzdeyiz. Evet, hemşeki güzel. Buyurun eyleşin, hoş gelmişsiniz. Sağ olun. Tabii ki sizin hayır duanıza çok ihtiyacımız var. Çünkü bir aksakal sözüne ihtiyacım var. Bəli, Nəmətli müəllim, hemşeki terzde, elə bak belə qalın. Həmişəki kimi qalın. Başqa bir şey sizdən istəməyəcəm. Biraz sonra söhbətlərimiz davam edəcək, söhbətimiz. Amma mən Melisa Qrupdan danışmaq istəyirəm. Çünki baş sponsorumuz var, əziz dostlar. Baş sponsorumuz Melisa Qrup. Bilirsiniz ki, hər zaman mənim dilimdən bu sözləri eşidirsiniz. Melisa, Melisa Qrup və Melisa'da ev almaq hər birimizə düşərli olur. Bəli, həm düşərlidir, həm də düşərli olur. Melisa Qrupda yeniliklər var. Mən sizə bu haqda biraz sonra da danışacağım. Amma onu demək istəyirəm ki, əslində yeni bir devizimiz də var. Yeni qonşularımız sizi gözləyir. Bunun içində, bax, belə bir deyim ki, sitat var. Bu belədir. Melisa Qrupun bilirsiniz ki, 3 yerdə Melisa Residence, Melisa Park və Melisa Azadlıq layihələri var. Amma Melisa Parkda artıq 199 manat ayda ödənişlə siz ev ala bilərsiniz. Necə? Hətta 25 illik ipotekayla çox məhdud evlərimiz qalıb. Biraz sonra bu haqda danışacağım. Amma mən Şadel Ritim Qrupunu bura dəvət eləmək istəyirəm. Şadel Ritim Qrupu da Elşad Şəkili, bizim gözəl sənətkarımız Elşad Şəkilinin rəhbərliyi altındadır. Onlar da bizi təbrikə gəliblər. Ona görə də mən düşünürəm ki, elə lap yerinə düşər. Elşad müəllim başda olmaqla, xoş gəlmişsiniz Elşad müəllim, Elşad müəllim başda olmaqla. Şadel Rex Qrupu, Ritim Qrupu üzr istəyirəm. Bax, bizim büyük qonağımızdır. Buyurun.
Çox böyük təşəkkürlər. Mən istəyirəm ki, bir dəqiqə tərpənməyin, zəhmət olmasa. Eşad mənim, xoş gəlmişsiniz. Xeyir olsun, Vanda xanım. Təşəkkür edirəm, gəldiniz. Uğurlu olsun, yeni müvəffəqiyyətlər. Yeniliklər var mı qrupda? İnşallah. Yaxşı, gözəl fikirlərlə, gözəl ritmlərlə yenidən verilişimizdə görüşəcəyik. Bugün təbrikə gəlmişdiniz, çox təşəkkür edirəm. Təbrik edirəm. O qədər də yerimiz yoxdur sizin, hamınız 30-durum. Ona görə siz gedə bilərsiniz. Biz sizi təbrik edirəm. Çox sağ olun. Alqışlarla da. Alqışlarla təbrik edirəm. Həmişəki tərzdəyik. Odur ki, çox təşəkkür edirəm. Belə, və qonaqlarım var. Əlbəttə ki, bugün elə qonaqlar var ki, hər birinizin ürəyiniz yolacaq, mən bunu bilirəm. Və ən əsası da Könül xanım Kərimova. Heç belə sir saxlamaq istəmirəm. Bugün sir yoxdur. Bugün bu studiyada sir yoxdur. Bugün bu studiyada gözəl qonaqlar var. Bu sirləri açacağım. Bilirsiniz ki, mən çox səmimiyəm sizlə, əziz dostlar, əziz tamaşaçılar, İctimai Televiziyanın daimi izləyiciləri. Və bu səmimiyyəti hər zaman gördüyünüz kimi, artıq 22 ildir bu səmimiyyəti məndən görürsünüz. Elə bu, bax, belə də davam eləyəcəyik. Bu gündə, həftə içi 5 gündə, hər gün, bax, bunu yadınıza salın, yadınıza saxlayın və salacağım, tez-tez yadınıza salacağım ki, həftə içi 5 gün saat 15:25-də siz həmişəki tərzdə olacaqsınız. Telefon nömrələrini xatırladıram. Birdən bizə telefon açmaq istədiniz, təbrikləriniz oldu, sözünüz varsa 401-404-012-404-11-65 bir telefon zəng eləyin görək, nə deyirsiniz, hansı sözünüz var, nəyi dərdləşmək istəyirsiniz həmşəki ki, amma mən bu studiyaya Könül xanım Kərimovanı dəvət eləyəcəm, Cabbar Musayevi dəvət eləyəcəm. Çünki deyir, həmişə bir xeyir iş olanda, bir yaxşı iş olanda kim olur yanında? Təbii ki, dostlar olur. Mənim də bugün yanımda elə dostlardır. Xoş gəldiniz dostlar, Könül xanım, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Çox sağ olun, təşəkkür edirəm. Cabbar müəllim, xoş gəlmişsiniz. Birinci Aqsaqqalla görüşün, sonra da mənlə. Xoş gəlmişsiniz. Yanımdasınız, nə yaxşı ki varsınız. Xoş gününüzə gələk həmişə. Həmişəki kimi yanımdasınız. Həmşəki tərzdəsiniz. Həmşəki tərzdəyik, bəli. Burada bir başqa gözəllik var. Mən ilk öncə təbrik edirəm, ürəkdən xeyirli, uğurlu olsun. Bu gözəl verilişimiz həmşə olduğu kimi yenə də elə daxil olmazdan öncə içəri daxil oldum, deyirəm, ay Allah, belə işıqlar gül yanır, gözəllik. İnan ki, bəlkə ən azı sən qədər biz həyəcanlıyıq, sevinirik. Həm də həyəcanlıyıq. Yəni, inşallah ki, biz güvənirik ki, laf belə əvvəlkindən də, həmşəki Çünki sən çox ürəkli bir xanımsan, çox güclü bir xanımsan, hər dəfə bunu söylüyürəm mən. Sənin yanında biz də özümüzə güc tapırıq. Belə, deməli, İctimai Televiziyadayıq. Mən də təbrik edirəm, xeyirli uğurlu olsun inşallah bu gözəl həyat tərzimiz. Bəli, bizim həyat tərzi ilə danışıqlarımız var, söhbətlərimiz var. Hər birinizin həyat tərzinə daxil olacaq. Amma həmşəki tərzdə. Odur ki, gözəl sənətkarımızın musiqisi gəlir, lampalar. İşimiz gür yansın. Oxuyaq. Niyə gəlmədin? Niyaməddin Musayev, Məmməd Rahim. Demiştin gelerim ya, düşe zaman karanlık, kuşlar öz yuvasına döndü, niye gelmedin? Özünden kabal gelir hasretin. Lampalar ziyan
necə xoşlayım bu mehriban gecəni. Gəl qəlbimin taqəti, gəl gözümün ışığı. Gəl quşa sevinəyək, uçuran ban gecəni. Gəl ki qüssə gəlməsin, sevindir bu aşığı. Lampalar ziya saçır, etraf ışıqlandı. Təşəkkürlər. Allah sizi qorusun, Niyamərdin müəllim. Bu gözəl əsərlərə görə. Bu mahnı mən uşaq olanda yazdım. Var olun. Niyamərdin müəllim. Mən uşaq idim. İnanın, bayaq verilişdən öncə, yəni kulis arxası belə deyək də, pərdə arxası görüşdük, danışdıq. Dedim, lampaları oxuyacaqsınız. Dedi, könüllə Cəbbar oxusun. Oxudular. Çox gözəl. Çox təşəkkür edirəm. Əyləşəyin. Əyləşəyin dostlar. Əyləşəyin və Könül xanım, istəyirsiniz bu tərəfə gələ bilərsiniz. Çünki daha bir qonağımızı da dəvət edəcəyəm. Bilirsinizmi? Əslində, dost... Mən bilirəm o kimdir, çox belə həzirçiyəm, belə qəşəm, həmişə, yəni o insanda bir, necə deyim, çılğınlıq var. Yəni, gözəldir bu əslində. Yəni, o insanı görəndə hamı üzümüz gülür də, yəni qaşqabağımız sallanmır. Qaşqabağımız. Üzümüz gülür, valla. Dost, əsl əjdaha kimi. Bəli, əsl. Sirlər açdılar. Dost, gözəl bir sözdür. Dost, heycəyə bölünmür. Dost. Bax, o dostlar istədim ki, bugün yanımda olsunlar. Başqa dostlar inciməsin. Həftə ərzində hamısını çağıracağım, hamısını dəvət edəcəyik ictimai televiziya olaraq. Amma bugün sırf dostlar buradadır. Mən istəyirəm dəvət edəyim Nadir Qafarzadəni bura. Amma daha sonra, reklamlardan sonra danışıb və oxuyacaq. Əlbəttə ki, xoş gəldiniz. Xoş gəldin, Nadir. Xoş gəldiniz. Hətta belə, balaca bir hədiyəmiz də var. Gözəl təsadüfdür ki, Nadir elə burada hamımızın dostudur. Həqiqətən, hamının dostudur. Uzun illərin. Bəli. Yəni, hər zamanda o dostluğu qoruyub saxlayır. Xoş gördük. Xoş gündə, xoş zamanda. Yenə ki, səni gözləyirdi. Hər kəs səni gözləyirdi. Gözləyirdiniz mi? Hə, yəni intizara son qoydun. Bütün o deyir, çəpərləri qırdın, sındırdın və gəldin. Və artıq xalqın televiziyasında. Gözləyən intizarda olan gözləri gəldin, xalqın sevimlisi olaraq hər zaman. Və bugün də efirdəsən və hər zaman efirdə ol, belə gözəl təravətli ol. Biz dostlar da hər zaman yanında, necə ki, sən bizim yanımızdasın hər zaman. Təşəkkür edirəm. Həmşəki tərzdə birlikdə olaq. Mübarək olsun. Mübarək olsun. Təşəkkür edirəm. Həmşəki tərzdəyək, əziz tamaşaçılar, bilirsiniz ki, efirdəyək xalqın kanalı olan, bizim doğma kanalımız olan ictimai televiziyadayıq. Bundan sonra bizi izləyəcəksiniz həftə içi hər gün. Yəni, həftə içi 5 gün, saat 15:25-dən etibarən efirdə olacaq. Saat yarım sizinlə olacaq və saat yarım ərzində dərdləşəcəyik, həyat tərzinizə daxil olacaq. İnanın ki, evlərinizə gələcəyik. Bilirsiniz ki, o səmimiyyəti bizdən alacaqsınız. Sizdən bir ricam var, bir xaişim var, əziz doğma tamaşaçılarım. Bizi izləyin. Bizi izləyin ki, bizimlə birlikdə olasınız. Və Nadir Qafarzadə bizə qoşuldu artıq və bir neçə kəlmə dedin Nadir əslində, amma həmişəki tərzdə qalmanı istəyirik.
biz dəyişmirik elə həmişə tərzdəyik. Bəli. Eyni tərzdə. Dəyişə bilmirik. Dəyişəndə də yaxşı tərəfi, amma yenə həmişəki tərzimizə yenə qayıdırıq. Nə qədər dəyişsək. Necəsiz? Əlayıq. Şükür Allah ki, bu gözəl televiziyamızdayıq, sənin verilişində. Bu burada bizim ustad sənətkarımız əyləşib. Bəli. Bizim dönə-dönə ta deyir çağa vaxtımızdan onun musiqiləri bizə layla olub. Onun sənətindən bəhrələnmişik, nəsə götürə bilmişik, yaxşı mənada uğurlaya bilmişiksə, nə xoş bizə, nə bəxtəvərik ki, belə bir gözəl sənətkarın musiqilərindən bəhrələnmişik. Musiqiləri o tarixə düşən bir sənətkardır. Artıq sənətkar sözü ucuzlaşıb, böyük ustaddır, dahi ustaddır. Niyamətdin Musayev var olasız sizi. Yenə də yazın, yaradın, çünki sizin musiqiləriniz həmişə yaşayacaq. Biz, hələ biz olmasaq da, yüz illər, əsrlər keçir də, Niyamətli musiqiləri, əsərləri, inşallah Azərbaycan musiqisinin başında duran əsərlərdən olacaq inşallah. İnanın ki, hərdən Niyamətli müəllimin mahnılarını mən başqa bir ölkədə idim, gördüm, sən Müşfiqin yanında qal gün. Oxuyur. Yəni, belə maşında gedərkən gördüm, oxuyur. Yəni, hətta belə özüm-özümə düşündüm ki, bu, soruşdum ki, bilirsiniz mi, kimin mahnısıdır? Türkiyədə idik, İstanbulda. Dedilər ki, xalq mahnısıdır. Dedilər, xalq mahnısıdır. Ələkbər Tağıyevindir, onun musiqisi. Bəli. Onu Zeynəb xanım ifa eləyib. Aha. Ondan sonra mən götürmüşəm onu başqa cür aranjman. Aranjman. Amma elə inanın ki, o da bilmirlər. Hamı elə bilir xalq mahnısıdır. Sizin bir çox mahnılarınız. Daşlı qala da sizin deyilmi? Bütün türk dünyası Daşlı onu qalanı rəqs edirlər. Daşlı qala oxuyur. Bütün türk dünyası. Bəli. Soruşuram bilir xalq mahnısıdır. Hollywoodda rock oxuyurlar. Bəli. Afrikada bu negrlər daşdı. Hamı oxuyur. Hamı oxuyur. Nə xoş bizə. Allah sizə can sağlığı versin. Amma mən bir daha Bir daha çox sağ olun ki, bu verilişə dəvət elədiniz. İlk qonaqsız, əlbəttə. Və çağırılan qonaqlar da nə gözəldir. Sizə Könül xanımdan Cabar müəllim, sizə Nadir müəllim. Təşəkkür edirəm. Bax, bu müğənilər, mən izləyirəm efirdə də Lami xanım. Həməşə mənim musiqilərim haqqında danışırlar, öz fikirlərini deyirlər. Üçü də, məni yaşadırlar və mahnımı yaşadırlar. Bir daha sizə təşəkkür edirəm. Elə bu dəqiqə bu sənin istifadə elədiyin verilişinə Niyamətli müəllimdən bir mahnısının xeyir duasını istədim. Hansı mahnı? Azərbaycan torpağında. Azərbaycan torpağında. Çox gözəl mahnıdır. Son zamanlar oxunmur deyə istədim o mahnını yenidən bir nəfəs verək. Nə vaxt hazır olacaq? Yaxın günlərdə inşallah. Yenidən gözləyəcəyik burada. İlk olaraq bax burada. İnşallah. Xeyir duanı bizim verilişdə verib. Prezentasiyanı burada eləyəcək. Prezentasiya burada olacaqdır. Burada olacaq inşallah. Oxuyaq mı? Mahnı gəlsin. İndi isə gənc bəstəkar, musiqi yazar Ruslan Səfəroğlu sözlər Hatəmoğlu, Nurlan Hatəmoğlu, sən olmasan olmaz. Onu da oxuyaq. Oxuyaq. Əlbəttə ki, olmaz. Yoksan yine buralarda keşmeyi kesin
təşəkkürlər. Ay, təşəkkürlər. Necə yəni yalnızam? Hamının yanında yarı var, mən yalnızam. Hamısın ki, mənim ki, yoxdur. Belə, bir daha necəsiz dostlar? Necəsiz? Necə özünüzü istəyirsiniz? Ay maşallah. İctimai televiziyada. Özümüzü belə doğma kanalımızda deyərdim. Mən kanalda mən evdə oturmuşam. Evdəki kimi istəyirəm. Özümü çox rahat. Bəli. Belə qəşəng. Həmişə olduğu kimi çox əziz, çox yüksək səviyyədə olan. Həmişəki tərzdə, həmişəki kimi İctimai televiziyada bax belə olmalı. Bəli. Biz komanda olaraq düşündük ki, kimləri dəvət eləyək ilk verilişimizə. Və artıq bütün komanda dedi ki, elə eləyək ki, hamıya rahat olsun və dostlar olsun da, oradan da sevinən dostlar. O dostlar ki, ilk olaraq deyirəm, Niyamətdin müəllim mənə telefon açdı və dedi, qızım, səni təbrik eləyirəm. Sonra dedi ki, bir məsuliyyət hissəliyirsənmi? Sən məsuliyyət hissələməlisən, ictimai televiziyadasan. Bax, o məsuliyyət doğrudan da mənim boynumdadır. Ona görə də mən tamaşaçılarımıza buradan səslənib deyirəm ki, bizi izləsinlər. Həftə içi 5 gün, saat 15:25-də. Mən bunu verilişin sonuna qədər mütləq yadınıza salacağım, əziz dostlar. Bilirəm ki, bizim üçün darıxmışdınız, bilirəm ki, bizi izləyirsiniz, deyilmi Könül xan? Bəli, çox, hər kəs soruşur məndən, hər kəs maraqlanır. Məndən çox Könül xanımdan soruşurlar. Hə, axırı ki, gələndə deyirəm dostlara ki, mən gedirəm, açın televiziyaları, hazır oturun, baxın, əyləşin. Da arxasıdan işiniz yoxdur. Oradakı gedişatı özünüz görəcəksiniz, necə inşallah qəşəng gedəcək. Belə, artıq xəbər verib, məlumat verib gəlmişəm. İnanın, darıxmağı da hiss elədim dünən sosial şəbəkələrdə paylaşımlarda. Paylaşdım, mən bugün də paylaşım. Artıq hamı yazır ki, axır ki, Lamiyəni bir görə biləcək. Cəmat darıxıb da demə. Darıxıb. Bunu qazanmısan. Artıq illərdir. 20 ildən çoxdur. Yəni mən biləni. Nadir, bax, 22 ildir. 11 il dövlət televiziyasında çalışmışam. Xalq Lamiyə xanımı çox istəyir. Ancaq musiqiçilər də doğrudan çox istəyir Lamiyə xanımı. Çox sağ olun. Lamiyə xanım o aparıcılardandır ki. Konservatorlar mı qarib? O musiqiçilər. Belə, mən İstəyirəm sponsorumuzdan, baş sponsorumuz var və sponsorumuz var. Yəni, əslində bizim verilişləri izləyən tamaşaçılar bilir ki, bizim baş sponsorumuz Melisa qrupdur, sponsorumuz isə Dəniz Mebel Salonu. Dəniz deyən kimi hamı deyəcək ki, bilirik, bəli. Bu da xoşbəxtlikdir. Bu da xoşbəxtlikdir ki, hər kəsin yanında dostlar. Mən onlara sponsor demirəm, onlara dostlarım deyirəm. Və o dostlar ki, elə illərdir yanımızdadır. Bəli. Və elə baş sponsorumuz olan Melisa Group haqda sizə informasiya vermək istəyirəm. Bilirəm, informasiyaları məndən alırsınız. Amma mən də gəldim. Gəldim ki, sizə bu məlumatları verim. Belə, Melisa Group bizim yeni, belə deyək, layihəyə imza atıb. Yeni bir deviz var. O, belədir. Yeni qonşularınız sizi gözləyir. Mən Melisa qrupda tez-tez oluram, əziz dostlar, və bilirsiniz ki, orada olan hər bir, belə deyək də, yaşıllıqdan başlayaraq tikintiyə qədər sizə həmişə xəbər vermişəm. Elə bugün də qısaca xəbər verəcəyəm, amma sabahdan etibarən təbii ki, dolğun məlumatları məndən, bizdən alacaqsınız. Melisa qrupda Melisa Residence var, Melisa Azadlıq var və Melisa Park var. Bugün Melisa Parkda gözəl bir layihə imza atıblar, qısa bir vaxtınız var ki, bax, o Melisa qrupun Melisa parkına gedib ev alasınız. Bilirsiniz mi? Niyə? Bilirəm ki, hər kəs ev alacaq. Çünki inanın ki, 25 illik ipotekanı hamı gözləyirdi və çox az evlər qalıbdı, çox məhdud vaxtınız var. Mütləq Melisa qrupa və Melisa parka müraciət edin və o vaxtdan istifadə edərək özünüzə bir ev alın. Özünüzü almayacaqsınız, oğlunuzu alacaqsınız, qızınızı alacaqsınız. Amma 199 manat ayda ödəniş var. 25 il, ayda da 199 manat ödənişlə. Melisa uzaqda deyil, 20 yanvar metrosundan gələndə, inanın, performans sentrinin yaxınlığında, Həsən bəy Zərdabi 92A ünvanında. Heç belə bizim ictimai televiziyayla demək olar ki, üz-üzədir. Odur ki, elə birbaşa Melisaya yollanın və çox az vaxtınız var ki, 25 illik ipoteka ilə 199 manat ayda ödənişlə siz ev alasınız. Mən buradan təşəkkür edirəm. Bütün ətraflı məlumatları sabahdan sizə çatdıracam, amma əsas məlumat budur ki, yeni qonşularınız elə sizi gözləyir. Belə, Dəniz Mebelə salonuna, Dəniz Mebelə təşəkkürlərimizi bildirək. Bax, bu oturduğumuz və rahatlıq dedi, nə evdəki kimi özümü hiss edirəm. Bax, bu Dəniz Mebel salonundandır. Dəniz Mebel salonu
Həyat, belə deyək, həmşəki tərzin sponsorudur, Dəniz Mebel evlərimizin ən seyirləyici güşəsidir. Bu haqda da təbii ki, sabahdan etibarən çox gözəl və çox ətraflı məlumat verəcəm. Mən isə Könül xanıma müraciət eləmək istəyirəm. Könül xanım, neynədiz, neynəmədiz bu yay ərzində? Axı, tamaşaçılar sizi başqa verilişlərdə görüblər, amma mütləq bizim həmşəki tərzə gəlmişsinizsə, mütləq açıqlamalar verməlisiniz. Deyirlər ki, toy olacaq, əlbəttə olacaq, Könül xanımın qızının toy olacaq. Niyə də bunu açıqlamayaq? Artıq nişan olubdur, toy da olacaqdı. Nə vaxtı toy? Demirəm, günün saatını demin. Çox, bütün, bilirəm, sizi sevən xalq var və gələrlər birdən. Amma, mikrofonu söndürmüsünüzmü, yoxsa? Qoy, mən olum almadan. Yaxşı, bu işlərlə bağlı elə biraz başımız qarşı oldu. Və inşallah ki, noyabr ayının axırına gözlənilir, toy olacaq. Noyabr ayının axırı. Evlatları xoşbaxt eləsin. Belə, bu arada öz işlərimizlə də məşğuluq, qəşəng. Cərcəhiz hazırdır artıq. Hə, şey hazırdır. Hər şey hazırdır. Bir toy gözləyirik. Yola salacaq. Mebildə Dəniz Mebildəndir. Mebildə Dəniz Mebildəndir, bilirəm. Evdəki Melisədən. İnanırsınız ki. Evimiz var, Mebildimiz var. Belə, üzr istəyirəm. Telefon xəttində Aygün xanım var. Aygün xanım, salam əleyküm. Aygün xanım. Salam. Salam. Necəsiz? Çox sağ olun, salam. Hər birinizi, qonaqlarınızı salamlayıram. Buyurun. Sevindinizmi bizi gördünüz İctimai Televiziyada? Yəni, elə bil, ay Aygün xanım, biz sizə zəng vurmuşuq, ey bacı, danış. Zəng vurmuşsan, deyilə, yəninlə, keçir. Aha, televizorun səsini azaldın ki, bizi eşidəsiniz. Düzü, yəni, çox sevindik ki, verilişinizi gördük yenidən. Çox məmnun olduq. Çünki səbirsizliklə gözləyirdik. Yəni, Mövsüm açılandan məni gözləyirsiniz. Amma sizi görmürdük. Təsadüf nəticəsində axdım və ilk efirinizi gördüm. Yəni, çox həyəcanlıyam, fikirlərimi tam ifadə edə bilmirəm. Qonaqlarınızı da yəni, məmnun olduq görməyimizə. Çox təşəkkür edirəm. Bundan sonra tez-tez görəcəksiniz. Çox təşəkkür edirəm. Mənim kimi siz də həyəcanlısınız. Mən bir məsuliyyət daşıyıram. Mən bir xalqın kanalındayam, İctimai Televiziyadayam. Mənim məsuliyyətim tam başqadır. Ona görə də mən də həyəcanlıyam. İnanın ki, inanıram ki, tamaşaçılarımız da həyəcanlıdır. Çox təşəkkür edirəm. Bəli, dünən bir daha, yəni biz anonsumuz efirə getdi İctimai Televiziyadan. Anons gedən kimi artıq mənə zənglər başladı. Başlayırsınız, dedim, başlayırıq. Bax, bu xoşbəxtlikdir, deyilmi Nadirmi? Böyük xoşbəxtlikdir. İnsan... Bir yaradıcı insan üçün, bir aparıcı olaraq, bir musiqi, həm də bizim bayramımızdır. Bizim üçün... Aha. Var məncə mikrofonu. Mikrofonu dəyiş. Dəyişim yenə. Aha. Qoy mən olum, alma dərin. Deyirəm, ümumiyyətlə, bu sənin uğurundur. Bu sənin bir aparıcı olaraq, həm də bir musiqiçi olaraq. Çünki sən musiqidən anlayışın var. Mən bilən qədər, sən konservatoriya bitirmişəm. Konservatoriya bitirmişəm. Ay, sağ ol. Ona görə də deyirləri, musiqiçilər çox istəyir. Çəlb, bizə niyə çox istəyirlər? Çünki musiqi anlayışın var, musiqini. Çox təşəkkür edirəm. Anlayala bilirsən insanlara. Çox təşəkkür edirəm. Və dəvət elədiyin insanları da bilirsən kimi dəvət eləmək lazımdır. Yəni, yaxşı ifaçıları dəvət edirsən. Yaxşı ifaçıları. Amma ola bilər ki, yaxşı ifaçı olsun, o sənə dostun olmaya bilər. Amma onu da dəvət edirsən ki, xalqa göstərəsən ki, yaxşı ifaçıları da mən dəvət edirəm dostlarımı da və ilaxır. Çünki xalqın kanalısa bu xalqın istəyinə olan bir verilişdir. Bəli. Hələ verilişlərimiz çox olacaq. Yəni, proqramlarımız, yeni layihələrimiz olacaq. Mən bunu buradan elan eləmək istəyirəm. Bu yeni layihələrdə hər kəsin yeri var. Tamaşaçının da, qonaqların da, musiqiçilərin də, hətta belə deyim də, yəni müəllimlərin də görəcəksiniz. Yeni layihələrimiz inşallah ki, evlərinizə qonaq gələcəyik. Niyamətli müəllim, sizin gözəl bir nəğməniz var. Sizin, bəlkə də mən uşaq idim, çox belə deməyim, elə yaş üstündə yaş gətiririk sizə. Amma inanın ki, uşaq idik, siz gözəl nəğmələrlə, hətta Niyamətli müəllim bir gün gələndə mən dedim ki, Niyamətli müəllim, elə mahnılar oxuyun, o mahnılar olsun. O təzə mahnılar da əladır, amma inanın yaddaşımızda o mahnılar qalıbdır. Bu gün nə ifa edəcəksiniz bizim üçün daha sonra? Bir gün Bəxtiyar Vahabzadənin sözlərinə mənim yazdığım, Nəğmə olub gecələr sənə lay-lay şahit. Qulaq asaq mı? Nə gözəl. Qulaq asaq məncə. Buyurun.
olaydı, gönlüm yokun olaydı, olaydı. Ayakların altına serdim gül çiçekli, çölümen çerenime kemerini. Nağılları dünyasına aparaydım seninle, nağılları dünyasına aparaydım seninle. Teşekkürler. Ben de koşuldum size. Geceler sen elayla çalaydın, gönül yokun olaydı, olaydı. Ayakların altında serdim gül çiçekli, çölümen çemenimen çemenine. Teşekkürler dostlar. Teşekkürler. Nimetli müəllim, neçə ilin mahnısıdır? Ha? Neçə ilin mahnısıdır? 80-ci illər mahnısıdır. 80-ci illər. 80-81. Ha, 30-40 ilin, ha? Neçə ilin mahnısıdır, amma heç hamı əzbərdən bilir. Hamı, təkcə biz yox. Yəni bizdən sonrakı təbəqə də. Yəni hamı əzbər bilir. Çox gözəl nəğmələriniz var, Niyamət. Təşəkkür edirəm. Nə yaxşı gəlmisiniz. Düzdür, mən indi bu gün ancaq yağış yağırmı? Mənə bir xəbər. İstəyirdi yağmaq bayaq bir studiyaya daxil olanda. Mən dedim mütləq romantik bir gün olacaqdı bizim üçün. Bax bu nəğmələri eşitdikcə də el insanlar var ki, vaxtında seviblər.
Hə, Nəmət müəllim, kimisə seviblər bu mahnıların sədası altında. Bu mahnı bu bugünkü havaya uyğundur. Bugünkü bu mahnı. Kimsə pəncərənin qabağında oturub bu havaya baxıb bu mahnıya qulaq asır. Siz demişkən həmin o romantikanı yaşayır. Bəli, yadlarına salırlar əslində. Biraz keçmişə səyahət, biraz yada salmaq. Bütün sənət dostlarıma da minnətdaram ki, oxuyurlar. O nəğmələri oxuyub yaşadırlar. Məni yaşadırlar. Bir öncə də dedim mən. Mənim nəğmələrimi oxuyub yaşadılarsa, məni yaşadılar. Və təşəkkür edirəm. Həmişə yaşa, həmişə yaşayın. Bugündən nə gözəl bir verilişdir bugünkü gün. Sakit yəni sərbəst nəğmələrimizi oxuyuruq. Doğrudan da bəsit nəğmələr sizin verilişdə ola bilməz. Heç olmayıbdı da, bundan sonra da olmaz. Ümumiyyətlə, istəyərdim xüsusi vurğulayım ki, Nəmət müəllim mahnılarını sizin özünüz kimi Nəmət müəllim oxuyan yoxdur hələ. İndi özümüzü demirəm. Amma gözəl olur. Özümüzü demirəm. Özümüzü demirəm. Həqiqətən, yəni heç kim inciməsin. Yəni bu mahnıları, məsələn, çox ifaçılar olub da sizin mahnılarınızın. Nə qədər sayı hesabı yoxdur. Amma sizin o ifa tərzi, mən həmişə öz aramıza da deyirəm. Gecə bara ki, belə şey yoxdur. Heç vaxt, yəni gözəl ifaçılarımız çoxdur. Oxuyurlar. Amma o tərzi hələ heç kim azacıq da olsa verə bilmir. Nadirin də, onun sözü Abbarın da, hər bir müğənninin ifaçısı ki var, o ikinci ifaçı o cür ola bilməz. Çünki onun öz ürəyidir, onun öz düşüncələridir. Yox, amma valla Hollanda olur eyni Əhməd. Diləbəndə mahnısın, Köv xanım, Diləbəndə mahnısın hamı oxuyur da. Diləbəndəm, diləbəndəm, bişirin diləbəndəm. O xalq mahnısı deyil. Xeyr, o xalq mahnısı ki, mücə qəbul olub neçə vaxtlarda. Ancaq bəstəkarı oturub burada, Niyamətli Musayevində. Var ki, indi söhbət elə çapar, yada saldı. Əzəzəyim, güləbəndəm, belə gedir. Bülbüləm, güləbəndəm, belədir də. Onlar oxu, əzizim gülə bəndəm. Yəni, o ruhu verə bilmirlər. Hərdən biz oxumurlar. Gülə bəndəm, xəstəyəm dərmanım yox. Belə olmaz. Belə olmaz. Bir şirin dilə bəndəm, dilə bəndəyəm, dilə bəndəm. Yəni ki, xəstə elə bir oxuyur buna. Elə bir xəstə oxuyur. Hə də, şirin dilə bəndi də, yəni bir şirin dildə özünə gəlsin də. Xəstələmişəm bir şirin dilə bəndəm, bunu canlandırmaq. Olub mu şirin dil deyən sizə? Qərənfiləm, dəstəyəm, bülbüləm, qəfəstəyəm, xəbər verin o yara, həsrətindən xəstəyəm, darararam, xəbər verin o yara, həsrətindən xəstəyəm, ay, gülə bəndəyəm, gülə, belə gedir də. Yox, şirin dil deyən olubmu sizə? Şirin dil. Yox, o bənd. Yox. Yox, mikrofona deyin görüm, yox. Yox, o cür ifa olmub. Onlar özünə məxsus ifalər. Onu 79-cu ildə plastinka var. Sualdan qaçmayın, xanım. Nəmətli müəllim, həyatda, həmişəki həyat tərzinizdə sizə olubmu ki, bir şirin dilə bənd olmuşsunuz? Mikrofona. Onu deyirəm. Sağ olsunlar, mənim mahnılarımı sevənlər, elə mahnını sevməsi elə mənim bir şirin dilə bəndi. Mən heç kimi bilmirəm. Mən onu biləm ki, Niyamətli Musayevin də mahnılarında, mənim də mahnılarımda bütün kədər, qəm hamısı şeirdən doğur. Şeir necə yazılırsa. Bax, onu bayatılardı da. Bu bayatılardı. Bu diləbəndəm, bayatılardı. Diləbəndəm, mən bayaqki mahnını deyirəm. Başqa cür çıxmasın, mənə düzgün başa çabların mahnılarına mən qulaq asıram, mən özümü tapıram orada. Allah qorusun. Mən sənin davamçın özümü. Könül xanım onu necə həzin oxu, bir balaca dünyam var. Nə gözəldir. Sonra o birisi, ilk gəlişiniz. Bir aləm var. Bir aləm var, bir doğrudan həyat. Başa düşsən, musiqi əgər insanın ruhunu oxşamırsa, o musiqidir. Sözdən də bəhtən gəlir. Gözəl musiqilər gözəl şeirdən doğur. Bəli, o gözəl şeir olmasa, bəzən biraz fasilə yaranır. Nadirin ifa elədiyi mən nəğmələrə qulaq asıram. O, mən bir nəğməmi ifa eləyib. Olmaz, süzmək olmaz. Özünün məxsus gözəl ifa eləyib. Çox dedikən, ona irət tuta bilməzsən. Çünki sözlər oturur yerində, nəfəs yerində, hər şey. Və hətta klasik nəğmələr oxuyur. Hamısı yerində. Və hətta ki, 6-8-ci nəğmələr oxuyur. Yəni, lirik nəğmələr, səs tembiri də.
Çünkü onlar olmasa halk o sevgini veremez. Teşekkür ederim size. Hocam size mi? Bu hakikati yoksa nadir. Var olasınız. Oturup var burada olasınız. Könül Hanım burada, Cabbar burada, Lamya Hanım. Ona göre diyor. Yani bütün ifaçılara aitti ki her ifaçının öz güzelliği var. Nimetli müəllim. Siz özünüz o kadar güzel ifa edirsiniz ki. Sizin ses tembrinde o kadar farklılık var ki bunu tanımamak mümkün değil. Ses gelirse bayağı Könül Hanım onu deyirdi ki sizden yaxşı ifa edən yoktu. Ama o tembr düzdü mü? O tembr çok şirin ve farklı. Farklı. Yani röya, adi röya mahnısını deyim de, yani röyanı ne cür başka cür yani ifa olunur. Onu ne kadar da başka, sağ olsunlar, müğənnilərimiz 78. ildir. Ve siz həmşəki tərzdə olmuşsunuz. Siz həmşə tərzinizlə, qeyminizlə, ilk estrada müğənnisi kimi deyim ki, biz deyim. Mən sizə, Lami xanım, yaxşı ki vurguladınız, estrada var idi. Amma turba, saksafon, bunlar var idi. Amma milli estrada, estrada yox. Yox idi. Onu da siz getirdiniz. O tərzi de siz getirdiniz. Ulu önderimiz onu qeyd edib ki, milli estradanın təməlin qoyan yani banisi, onunla əlaqədar olarak bir şöhret ordeniyle təltif olunmuşam. Bəli. Yani elə belədən vermirlər o mükafatları, orada adları, zatları. Yani araştırırlar, bakırlar, devletimiz görür ki, hə, doğrudan da buna layıqdır. Yani bu baxımdan mən demək istəyirəm ki, her şey gerek öz yerinde olsun da. Öz yerinde olmayan da, eski olan da düz gelmiyor. Düz gelmiyor, belki. Yani milli estradanın, onun muğam okuyan da okuyabilir bu cür. İndi Türkler pop deyirlər de, pop mu? Bu hemen o janırdı. Pop İndi janrı. Bütün 78'den qabağa bak. O ifaçılara, çalgılara, sintezatır gelenden sonra. Hatta orkestrlere de koyublar o sintezatırları. Cabbar, yani en büyük benim senetimde, sahemde, yaracılığımda, asamını yaramazında Cabbar aparıcı bir kulüb olub. Mən ömür boyu həmiş onu, ne olar mən balam olsa da onun seneti, onun sahesi mütləq açıqlanır. Yani mən təşəkkür edirəm ki, talantı da gözəzər. Yani daha da o milizma, o yani liriklik, ondan sonra akıcılık elbette ki milli estradaya getirip çıxardı. Bəli. Beləcə, İctimai Televiziyada bizim kanalda reklam vaxtıdır. Reklamlar. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Dəniz Mebel Salonu. Yeni qonşularınız sizi gözləyir. Melisa Parkın 1280 sakini artıq Melisa sakini olmağın avantajını yaşayır. Sıra səndədir. Melisa Group olaraq istəklərinizi nəzərə alıb, məhdud sayda mənzilə aylıq ödənişi 250 manatdan 199 manata etdik. Melisa sakini olmaq avantajını daha çox sakinə yaşatmaq üçün sənədləşmə şərtlərini daha da sadələşdirdik. Ətraflı məlumat üçün Ulduz 3939 nömrəsinə zəng edin və ya www.melisapark.az saytına daxil olun. Söz verdiyim kimi sponsorlarımız var və baş sponsorumuz Melisa Group. Mən təşəkkür edirəm burada baş sponsorumuza və Dəniz Mebel Salonu bizim sponsorumuzdur. Elə bir balaca da olsa Dəniz Mebel Salonu haqda danışacağım. Əziz dostlar, bilirsiniz ki, Dəniz Mebel Salonu bizim verilişimizin sponsorudur, bizim dostumuzdur. Və rahatlıq istəyirsinizsə evinizdə, mənzillərinizdə, otaqlarınızda bir rahatlıq görmək istəyirsinizsə. Ümumiyyətlə, rahatlığı təkcə görmürlər, rahatlığı eləcədə yaşayırlar. Yəni, oturarkən, yatarkən, durarkən İstiliyi hiss eləmək istəyirsiniz evinizdə, Dəniz Mebel Salonuna müraciət edəcəksiniz. Babək prospektində yerləşir bizim Dəniz Mebel Salonu. İnanın ki, çox rahat Babək prospektində daxil olarkən yolun sol tərəfində 6 mərtəbəli bina görəcəksiniz. Bax, o bina Dəniz Mebel Salonudur. Mütləq gedin, yeniliklərlə yaxından tanış olun. Mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, həftə ərzində verilişlərdə mən sizə məlumatlar verəcəm bu haqda. Amma ən əsası, əgər bir yeni bir mebel istəyirsinizsə, bir mebel
mebeldesleri ile yakından tanış olmak istəyirsinizsə, onda Dəniz Mebel Salonuna yolunuzu salın. Teşekkürler Dəniz Mebel Salonu, teşekkürler baş sponsorumuz olan Melisa Grup'a. Bir daha Melisa Grup'tan bir balaca danışacağım. Çünkü deyir, yeni komşularınız sizi gözlüyor. Bu güzel bir cevizdi. İnanın o kadar hoşuma gelip dünenden gönderip yeni komşularınız sizi gözlüyor. Niye gidip çatmırsınız? Niye gidip ev almırsınız? Kısa bir zaman vaxtınız vardı böyle neye? 25 illik ipotekayla ev almak için. Çok məhdud evlerimiz kalıp 25 illik ipoteka ve ayda 199 manat ödemekle siz bir mənzile sahip olacaksınız. Necə rahat, çox rahat bir qiymətlərdir, çox rahat bir vaxt kəsiydi, 25 il. Odur ki, yolunuzu salın, Həsən bəy Zərdabi 92 A ünvanına 20 yanvar metrosundan gələndə elə qarşınıza çıxacaqdı, inanın. Performans Centrin yaxınlığında baş ofisimiz oradadır, Melisa Residence, Melisa Park və Melisa Azadlıq var. Melisa Group isə bizim baş sponsorumuzdur. Yeni qonşularınız sizi gözləyir. Yaşıllığa söz ola bilməz. Hazır binadadır, mən sizə təqdim elədiyim, təklif elədiyim evlər hazır binadadır. Odur ki, hazır ev almaq istəyirsinizsə, ayda 199 manat ödəməklə 25 il ipoteka istəyirsinizsə, Melisa Grupa müraciət edəcəksiniz. Belə, təşəkkürlər dostlarımıza və Tünzalə xanım var, deyirlər telefon xəttində, deyirlər telefon zənglərimiz çoxdur. Amma elə zəng eləyin ki, hamı zəng eləyə bilsin, hamı zəng eləyir birdən və düşə bilmirlər. Tünzalə xanım, salam mələkim. Allahım ya xanım, salam. Necəsiz? Sağ olun, yaxşıyam. Siz necəsiz? Xoş gördük sizi də, sizin qonaqlarınızı da. Xoş eşitdik sizi. Mən sizi görə bilmirəm, amma evlərinizə inanın, istəsəz də istəməsəz də bundan sonra. Həftə içi 5 gün gələcəm. Açılmağın münasibəti ilə sizi təbrik eləyirəm. Çox sağ olun. Çox sevindim ki, sizin belə gözəl verilişiniz açılıb. Çox gözəl qonaqlarınız var. Studiyamızı bəyəndiniz mi? Bəli. Studiyamızı bəyəndiniz mi? Çox gözəl, çox gözəl. Dəniz Mebeli sanki sizi çiçəklərə bürüyübdür. Təşəkkür eləyirəm. Nadir bəyimi salamlayıram. Könül xanımı, Cabbar bəyi, Nadir bəyi. Təşəkkür edir, çox sağ olun. Çox sevdirəm. Könül xanım doğrudan da çox gözəl oxuyur. Bir aləm var. Həqiqətən də sizin verilişinizdə bir aləm var. Var mı bir aləm bizim verilişimizdə? Çox sevindim. Allah sizi həmişə sevindirsin. Həmişə sizin belə həyatınız, güllü, çiçəkli, gözəl günlər arzulayıram sizlərin hamınıza. Tünzalə xanım, bəli. Hiss edirəm darıxmısınız. Bəli, bəli, çox darıxmışam. Lamiyyə xanım, valla düzünü deyim sizə, təsadüfən açdım sizin kanalınızı. İctimai televiziyanı. Çox sevindim. Valla inanın ki, belə həyəcandan sözləri unutmuşam. Çox təşəkkür edirəm. Həmişə belə gözəl, həmişə belə gözəl qonaqlarla bizi sevindirəsiniz. Sizə minnətdaram, çox sağ olun. Təşəkkür edirəm. Həftə içi 5 gün, həftə içi hər gün saat 15:25-də İctimai televiziyada həmişəki kimi, həmişəki tərzdə olacaqsınız. Ona görə də mən də sizin həyat tərzinizə mütləq daxil olacam, evlərinizə gələcəm. Belə, əslində Könül xanım, çox mahnılar ifa eləyə bilərsiniz bugün, amma mən istəyirəm ki, daha bir gözlə gələcəyəm. Çünki tamaşaçılar da gözləyirdilər, biz də gəldik. İctimai televiziyadan gəlir. Bir çiçək də gəlir, böyük bir çiçək gəlir məsələyə. Hardan gəlir? Onu ağırlıqdan götürə bilmirik, yetə bilmirik. Bu ax çiçəyimdən olacaq. Bu ax çiçəyimdən bizim dostlarımız göndəriblər. Buradan təşəkkür edək, ax çiçəyim. Hacı Ceyhun'a buradan salamlarımızı. Bəli, ax çiçəyim salamlayıq. Mənə ehtiyac yoxdur, hamı təşəkkür elədi, gördünüz mü? Dostlarımız baxıblar ki, biz ax çiçəyim deyik. O dəqiqə ax çiçəyimə zakaz eləyiblər ki, sifariş eləyiblər ki, Lamiyyə xanım üçün... Bəli, Lamiyyə xanım üçün yox, İctimai televiziya üçün, bizim komandamız üçün, böyük bir komanda çalışır burada. Bir ax çiçəyimdən... Çiçəyimizi zəhmət... Təşəkkürlər bu çiçəklərə, indi yerləşdirəcək bunu studiyamıza, amma siz gözlə gələcəyim deyin. Gözləyək, gəlsinlər, deyilmi? Buyurun. Gözle geleceğim, kurbanın olur. Gözle geleceğim,
Teşekkürler. Biz bir buyurun. Daha teşekkür edirik size. Nihamettin müəllimə. Cabbar müəllim sənə çox sağ olun və yenə də bir sonda gözəl çiçəklərə görə təşəkkür edirəm. Əlbəttə ki bizim sevgimizlə, istəyimizlə sağ olsun, var olsun. Çiçəkləri sevirsiniz Könül xanım? Çox. Çox sevirsiniz. Çiçəyi çox sevirəm. Könül xanım bir çiçəkləri sevir, bir də saat sevir. Nəyi sevirəm? Saat. Qol saatı. Deməli, hə, kim sevirəm. İstəyirsə hədiyə bağışlasın Könül xanıma, mütləq qəşəng, amma orijinal olmalıdır. Necə? Hə, gözəl, ekskluziv, belə deyək. Doğrusu saat. Çox sevir saatları. Çiçəkləri bir də saatları. Mən Könül xanım illərin dostu olduğuna... Axşəyimin, afərim nə deyirlər də o... Tərtibatına. Tərtibata necə fikirləşirlər? Mən orada da ona deyirəm ki, siz necə fikirləşirsiniz? Bunlar zövqli insanlar. Necə işləyirsiniz siz ki... Bəl. Buna bax, ağac, ağacın içində, ona görə həmişə deyirəm ki, yeganə Azərbaycanda gül mağazasıdır ki, şirkətidir ki, mən deyərdim. Hələ də dəyişməzdir, neçə illərdir öz sambalını qoruyur, gözəlliyini qoruyur və... Buradan təşəkkür edirik. Onlar, gerçən gedirsən orada növbədir də, növbəyə durmaq lazımdır. Ona görə bunlar onu da qazanıblar bu hörməti, bu keyfiyyətli işlədiklərinə görə qazanıblar. Siz görün... verilişə, ondan sonra bizə olan diqqətə, hörmətə bax. Dostlarımız baxıblar televiziyaya. Bəli, bu deməkdir ki... Bax, ağ çiçəyimlə
dedim ancaq Axçiçəyimlə. Bu o deməkdir ki, Nəmətli müəllim deyəcəydim sizə. Cəfar müəllim bu o deməkdir ki, hər kəs bizi izləyir. Bu dəqiqə bütün xalqımız, bütün tamaşaçılarımız, bizim üçün darıxanlar, bizi sevənlər, yəni bizi izləyirsiniz, bilirəm, ictimai televiziyanı izləyirsiniz. Çünki ictimai televiziya xalqın televiziyasıdır. Bizə baxacaqsınız, hər gün bizə baxacaqsınız və düşünürəm ki, elə özünüzə lazım olan həm məsləhətlər, çünki qonaqlarımız olacaq, təbii ki, məsləhətlər də olacaq burada. Məsləhətləri mən verməyəcəm, qonaqlar. Təbii ki, bizim dəyərli qonaqlarımız olacaq. Ona görə də çox böyük sürprizlər gözləyir sizi elə ictimai televiziyada. Bax, bu günlərdə mütləq verilişlərimizi izləyin, çünki o sürprizlərlə tanış olmaq üçün ancaq bizi izləməyiniz lazımdır. Başqa bir şey istəmirik ki, deyilmi? Buyurun, Cəbbar müəllim. Nəvələr necədir? Bayaqdan soruşmaq istəyirəm, görün, nəvələr necədir? Yaxşıdır. hamıya, bütün o kimdə yoxdur, arzulayıram. Bəli. Nəvə arzulayıram, çoxlu nəvələr. Çoxlu arzulayıram. Nəvələr. Bəli, çoxlu nəvələr arzulayıram. Yəni, nəvə baldır, qaymaqdır, şirindir, şəkərdir. Nə gözəl sözlər var, hamısı yaraşır, deyə nəvə üçün. O gün Nadir statusda oxudum deyə, sən yazmışdın ki, artıq baba olmaq istəyirəm. İstəyirəm, nə olsun, qoyurlar ki, uşaqları evləndirmək istəyirəm. Uşaqları ki, sumuşam yaxasından ki, daha hazır, yəni mən hazıram. Yəni mən hazıram ata kimi. Baba olmağa hazıram. Hazıram. Baba da olmağa hazıram. Yəni səni evləndirməyə də hazıram. Bəs uşaqlar nə deyir? O Əhməd Haradadı filmindədir. Bəs o Əhməd nə deyir? Uşaqlar sözə bax nə axı Ayşirə. Hə, anası deyir ki, "Abi nə olub uşaq hələ təzədir, 22 yaşı təzə girib. Qoy biləsiz nəfəs alsın, gəzsin, dolansın, həyatın belə." Deyirəm ki, yox, sizi bilmirəm. Deyir, indi sən toyda bir dəfə sındırasında oynamaq üçün bu uşağın ömrünü tıxdığına keçəcək. Amma inşallah ki, hətta belə işimdən keçən bir görmüşəm mən istə, xoşuma gələndə, yəni bir yaxşı ailədən seçmişəm də artıq, mən göz altımda artıq. Yoldaşım da görüb, amma indi görək bu da nə deyir də görək biraz. Burada hər şey hazır. Əsl Əhməd Haradadı filmidir. Sizdə üzük də hazırdır. Hə, oğlum deyir ki, nə oldu siz bəzən, bəs mənim bəyənməmi istəmirsiniz ki? Haradadır oğul? Oğul buradadır, gəlib burada. Gəlib, İsveçə də bitirdi, universitetdə artıq Bakıda, Azərbaycandadır. Bəli. Aha, o qızı göstərdiniz mi ona? Onu evləndirmək çox çətin olacaq, əgər İsveçrədə bitiribsə. Amma Azərbaycan qızlarından gözəli yoxdur. Kaş onu bilə o. Var olsun Azərbaycan xalqımız, var olsun qızlarımız. Azərbaycan qızları, tərbiyə, mədəniyyət, qonaqpərvərlik. Hamısı demeyin ki, mən özümüzü tərifləyirəm, amma mən olanı deyirəm, deyilmi? Biz, evdarlıq. Ona görə ki, biz yaxşıları görüb deyirik. Bəli. Biz yaxşıları görürük, onları deyirik ki, yaxşı qızlar var, yaxşı oğlanlar var, yaxşı kişilər, bəylər, xanımlar var. Ona görə biz indi pisləri bir görmürük. Mən həmişə deyirəm, nə yaxşı ki, Azərbaycanlıyıq, nə yaxşı ki, Azərbaycanda yaşayırıq, nə yaxşı ki, var olsun Azərbaycanımız. Amin inşallah. Nə yaxşı ki, bax, biz məhz xüsusilə Azərbaycanlıyıq. Ona görə də Azərbaycanlıyıq. Ərəb əmirliklərinə. Orada ərəblər soruşanda hardan, məsəl o dəqiqə, məndə var, o dəqiqə özümü belə gözə soxmaq, Azərbaycan falan. Molun içində oxuyuram, mənə görə polislər yaxınlaşıb ki, no, mənə aparmaq istəyirdilər. Yəni polislər olmaz da, yəni qışqırma. Orada bir yer var, yəni şəhərim, bizdə Tarqov kimi olan bir məkan var. Başladım Azərbaycan oxumağa, hətta telefonu çəkmişəm, gördüm polislər yaxınlaşıb. Deyirlər ki, olmaz, onlar səni burada, yəni əsaşı pozan kimi səni elə biləcəklər. Quba, Şəki, ərəblər tanıyırlar. Bütün bölgələrimizi tanıyırlar. Bütün bölgələrimizi tanıyırlar. Hətta imişliyini də tanıyırlar. Nə gözəldir. Orada birinin quşu uçub gəlmişdi, imişliyə düşmüşdü. Onun dalizən gəlmişlər ərəblər ora. Quşu, yəni o Çində... Yəni o, nə quşudardı? Şahin quşlar, hə. Şahin. Şahin quşlar, şahin. Ay, sağ ol. Gəlmişlər ora. Hə, valla gəlmişlər imişliyə. Quş da bilir hara qonmaq lazımdır. Quş da bilir. İmişli haqqında bir mahnı yazıb Cəbbar müəllim. Yazıbdı ki, hər şey var, bir bulağı da yoxdur. Amma nəyi var? Onu Səyyəd Aran deyib, mən də musiqisini yazmışam. Amma nəyi var? Gözlüsü çox, bircə bulağı da yox. Amma gözü körlü tox, muğanım milim mənim. Deyirlər istisi çox, bircə bulağı da yox. Amma gözü körlü tox, muğanım milim mənim. Niyə ay bacı, niyamətli kimi dahisi var. Bəli, bəli, yetər ki. Amma nə gözəl sözdür, amma gözü körlü tox. Biz gözü körlü tox, milləti. Gözü körlü tox. Gözəl xalqı. Bağıram, Lamiyə xanım, nə qədər səmimidir, nə qədər gözəl. Unutmuşuq, kameraları unutmuşuq. Mən buradan istəyirəm. Elə yerlər var ki, çağırırlar qonaq, məhkəmə eləyirlər.
Yox. Bizdə ancaq inanın ki, mən buradan səslənmək istəyirəm bütün bölgələrimizə, bütün gözəl Azərbaycanın bütün bölgələrinə. Bizə baxın, ictimai televiziyaya baxın. Həyat tərzinizi bizimlə dəyişin, həmişəki tərzdə olun. Baba olmaq arzusuyla Nadir müəllim oxusun. Mən yeni bir mahnı oxuyacağam. Bu məzəli mahnıdır. Yenə Ruslan Səfəroğludur. Orada şəkildə elə şad şəkildə nağara çalıbdır. Səni alan olmasın, evdə qalasan, özüm alacam səni. Mənim olarsan. Məzəli mahnıdır da belə. Oxuyaq. Buyurun, buyurun. Olmasın səni evdə qalasan Özüm alaram səni mənim olarsan Belə kimsə almasın səni evdə qalasan Aparram səni anama gəlin olarsan Bir gün məni görməsə o yolumu gözləyir Kimsə olmasın səni evdə qalasan Özüm alaram səni mənim olarsan Belə kimsə olmasın səni evdə qalasan Aparram səni anama gəlin olarsan Kaçırdım onu Mən nə edim bilmirəm Tapılmır sonu Bircə əlacım qalıb Bəlkə kaçırdım onu Kimsə olmasın səni evdə qalasan Özüm alaram səni mənim olarsan Belə kimsə olmasın səni evdə qalasan Aparram səni anama gəlin olarsan Səni evdə qalasan Özüm alaram səni mənim olarsan Belə kimsə almasın səni evdə qalasan Aparram səni anama gəlin olarsan Gözəl arzu dəstində, qəşək arzudur. Bir özüm gedirəm də, qaçırt onu. Qaçırtma, özüm gedirəm. Çox təşəkkürlər, çox gözəl nəzəlidir. Həyən nəzəlidir. Əhvalımız güzəldir. Əslində qarqışdı, amma yaxşı qarqışdı. Qəşək qarqışdı. Həm deyir evdə qal, həm də özüm alın da səni. Evdə qalmaq olmaz. Evdə qalma sözünə baxmayın, Nadirin. Sözünə baxmayın. Belə, əslində proqramımız yavaş-yavaş sona yaxınlaşır, amma vaxt necə gəldi, keçdi bilmədim. Çox həyəcanlıydım. Yəqin ki, bunu hiss elədiniz. Yəqin ki, sabahdan etibarən həyəcan olmayacaq daha, amma çox böyük məsuliyyət hiss elirdim. Çünki bir mən ictimai televiziyadan, xalqın efirindən baxıram sizin, evlərinizə gəlmişəm. Ona görə də böyük təşəkkürlər siz tamaşaçılara ki, bizə baxırsınız. Bilirəm, baxacaqsınız hər gün, həftə içi 5 gün və nə xoş bizə ki, mütləq həmişəki kimi, həmişəki tərzdə,
həyat tərzinizi bizimlə bölüşəcəksiniz. Belə, təşəkkür eləmək istəyirəm. Bir neçə təşəkkürlərim var. İnstitüziyaya təşəkkürlər eləyəcəm. Saç düzümünə görə Gusik Simon gəldi, saçımı düzəltdi, qəşəng. Yəni, buradan təşəkkür eləyirəm. Əslində, İnstitüziya həmişə qulluğumuzdadır. Gusik Simona da xüsusi təşəkkürlər və Nigar İbrahimova başda olmaqla. Və vizaj üçün, vizaja görə Sevannaya təşəkkür eləmək istəyirəm. Sevanna gözəl həm də müəllimdir, həm də dərsini keçir bunun. Vizajın dərsini keçir, makyajın. Odur ki, təşəkkürlər Sevannaya da. Sabah yenidən birlikdə olacaq. Sabah da ətraflı danışacağım. Bugün məndən heç kim inciməsin. O qədər də çox danışa bilmirəm, çox həyəcanlıyam. Əslində 22 il efirdə olasan, məsuliyyət var. 22 il efirdə olasan və həyəcanlı olasan, bu hər adama qismət olmur, bu mənə qismət olubdur. Və inanın ki, əziz dostlar, mən Cəngi rəqs qrupu ilə verilişi açıq elan elədik. Mən buradan Mircəvat müəllimə təşəkkür eləmək istəyirəm. Bilirsiniz ki, Cəngi rəqs qrupu yox, Cəngi komandası elə Respublikada Məhtar artisti Mircəvat müəllim Cəfərovun rəhbərliyi altında fəaliyyət göstərir və nə xoş bizə ki, bugün Cəngi rəqs qrupu ilə biz verilişimizi açıq elan elədik. Belə, əslində, xoş keçir, hər şey xoşdur. Necə özünüzü hiss edirsiniz? Ümumiyyətlə, bir verişimizin sonuna yaxın istəyirəm. Axşeyin burada, Milisa da orada. Nəhmətdin dahib sənətiyyəti orada. Cəbbar mənə burada. Könüldəki qaçırtıdan verişdən sonra. Çox yaxşı. Bir özüm gedərəm, qaçırtma. Deyirəm, qaçırtma da, özüm gələrəm. Özüm öz ayağımın gələrəm. Çox gözəldir. Hətta istəmir ki, veriliş bitsin. Həqiqətən, mən sizi bilmirəm, mən gün aşırı gələcəm sizə qonaq, dəvət etsəniz də, etməsəniz də. Olarmı Sirraçım? Könül xanım Kərimovanın bir könüldən verilişini İctimai Televiziyada izləyəcəksiniz bu günlərdə. İnşallah. Açdım, sirr açdım əslində. Bunu demək lazımdır səmimi olaq tamaşaçılarla. Qoy gözləsinlər, qoy İctimai Televiziyada bizi izləsinlər. Çünki bütün sirlər burada açılacaq. Bundan sonra da, bax, bu verilişdə. Həmşəki tərzimizdə də, məni tanıyanlar artıq bilir ki, baba, bu doğrudan da həmşəki tərzdir. Könül xanım, bilirsiniz ki, biz ümumiyyətlə neçə ildir dost kimi fəaliyyət göstəririk. Dost kimi. Dost kimi yox, dostluq. O qədər yaxşı dostluq, o qədər yaxın dostluq ki, bir-birimizin həm çətin günündə, həm yaxşı günündə bir-birimizdən bölüşməyə bacarıq. Bu, hər adama qismət olmur, Könül xanım. Bəli, hər adama qismət olmur. Bir-birimizi demək olar ki, çox yaxşı anlayırıq, çox yaxşı. Və xasiyyətlərimizdə də haradasa oxşarlıq var. Bəlkə də bürclərimiz də eynidir ona görə. Doğrudan. Mən biraz bağlayıram o. Oxşarlıq var. Mən də inanıram bürclərə. Yəni, bağlamağa dəyər. Uşaqların qeydinə qalan, Könül xanımın xarakteri, yəni Könül xanımı axtarmaq üçün başqa heç soruşsaz deyəcək, ya evdəyəm, ya toy məclisindəyəm, ya da evdə dolma bükürəm. Dolma yerinə mi düşdü? Dolma bükürüb, dolma bükürəm. Yəni mənim o həyat tərzim sənətimdən öncədir mənim üçün. Sonra sənət yadıma düşür. Yəni, həqiqətən bu belədir. Elə nə yaxşı ki, belədir. Mən evladımı, ailəmi mən çox sevirəm. Yəni, əsas odur, sənət həmcə var. Könül xanım elə gözəl qız böyüdür. Mən buradan Ləmanı salamlamaq istəyirəm. Təşəkkür edirəm. Və demək istəyirəm ki, o qədər gözəl, Ləman o qədər gözəl qızdır ki, var da, yəni, indiyə qədər heç kim onu efirdə görə bilməz. Xayiş eləmişik belə, evlərində çəklişdə olanda belə, olarmı çəkək deyib yox. Yəni, o qədər tam fərqli bir. Allah onu xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Amin, inşallah. Allah bütün evlatları xoşbəxt eləsin. Yəni, ümumiyyətlə, onlar həmişə kameradan qaçanda mən küsürdüm, incirdim ki, niyə belə eləyirlər? İndi deyirsiniz, nə yaxşı qəşdir? İndi baxıram ki, hə, demək, elə düz eləyiblər. Rəşad da, Ləman da kamera qarşısında və gözlüyün, inşallah dediyiniz kimi gəlirik. Çox gözəl, yüksək səviyyədə, gözəl, necə dediniz, xalqın kanalında bizi gözlüyün, inşallah. Belə, buradan... Lamiya xanım, biz də təşəkkür edirik sizə. Çox sağ olun. Bax, bu geyim sizə çox gözəl yaraşır. Anonslarımızda da bu geyimdə idim, ne istədim bu geyimdə? Mən bu geyimə baxdım, o dəqiqə Nəhmətdin müəllimə dedim ki, röya ansambulu yadıma düşdü. 80-ci ildə röya ansambulu, bax, belə geyinirdi. Belə, təşəkkürlər. Mən buradan Elnur Məmmədovu bir gün təbrik eləmək istəyirəm. Onun 35 yaşı tamam olur. Təbrik eləyirəm, Elnur, gözəl dostum. Ay, bizi təbrik eləyirik. Doğum günü mübarək olsun. Hər birimiz qoşuluruq bu təbriklərə. Təbrik edirik. Və bizi izləyəcəksiniz, əziz dostlar. Verişimizin sonuna yaxınlaşdıq. Mən Nəhmətdin müəllimdən son olaraq bir gözəl, bir yallı, bir milli Azərbaycan musiqimiz gəlsin məncə. Və sağollaşıram. Bugün sağollaşıram, sabah yenidən görüşəcəyik. Sağollaşırıq ki, mütləq nəzərinizə çatdırmaq istəyirəm ki,
Həftə içi 5 gün, hər gün. Saat 15:25-də bizi izləyəcəksiniz və saat yarım bizimlə olacaqsınız. Amma ümumiyyətlə, ictimai televiziyanı izləyin, çünki çox böyük sürprizlər gözləyirsiniz, əziz dostlar. Sağ olun, salamat qalın, sabah eyni məkanda, eyni zamanda görüşəcəyik və nəzərinizə çatdırmaq istəyirəm ki, sabah bizim qonağımız Musiqili Teatrın kollektivi və gözəl mahnıları ilə, gözəl ifaları ilə, tamaşaları ilə burada nələr baş verəcək, sabah bizi izləyin. Belə, buyurun, nəğmə gəlsin sizdən. Ay kız kurbanım olma, ay kız heyranım olma.
Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Deniz Mebel Salonu.